Səhiyyə Nazirliyi Qurban Bayramı ilə əlaqədar əhaliyə müraciət edib. Nazirliyin baş infeksionisti Təyyar Eyvazov deyib ki, insanlar pandemiyanın bitməsini düşünməməlidir. Qurban Bayramı zamanı kütləvi təmas halının olması qaçılmazdır. Belə olan halda sosial məsafə saxlanılmalı, maska taxılmalıdır. Təyyar Eyvazov qeyd edib ki, bugün mövcud olan peyvəndlərin hamısı yeni ştamlara qarşı effektivdir. Yay aylarında, bayram günlərində vətəndaşları diqqətli və məsuliyyətli olmağa çağırır. Altyazı